Salam dəyərli izləyicilər, zəhmət olmasa videonu bəyənib kanala abunə olun. Rəylərdə Xankəndi Azərbaycandır yazın. Sensasyon açıqlama. Qarabağda məğlubiyyətimizin səbəbkarı Rusiyadır. 44 günlük müharibədən sonra ibrət dərsi çıxarmaq lazımdır. Bu müharibədə əsker və zabitlərimizin xüsusi rəşadətini görə bilmədik. Ordumuz ancaq pərakəndi halda geri çəkilməklə məşğul idi. Peşəkar hərbçilər anladılar ki, onlara aldadıblaraq az xəbər verir ki, bunu Ermənistan fraksiyasının rəhbəri Seyran Ohanyan erməni mediasına açıqlamasında deyib. 44 günlük müharibədə bizi meydanda tək qoydular. Reallıq budur, Rusiya Ermənistanı satdı. Hesab edirəm ki, Qarabağdakı məğlubiyyətimizin səbəbkarı Rusiyadır. Çünki bizə verdikləri silahlar belə öz effektini göstərmədi, deyə Ohanyan əlavə edib. Erməni mediası Rusiyanın ən yaxın adamı hesab edilən Seyran Ohanyanın bu açıqlamasını blef adlandırıb. Son günlər mitinglərdə Rusiyanın erməni müxalifətinə dəstək verməməsi Ohanyanın bu cür çıxış etməsinin səbəb olub. Bunu ermənilərin fakt nəşri vətənə xəyanət adlandırıb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.